Buna görə də, ey müsəlman, hər zaman Allaha bağlan, qəlblə ona təvəkkül et. Allaha bağlan, Allaha and olsun, bəli, Allaha and olsun ki, Allaha bağlanan kəs heç vaxt uduzmaz və heç vaxt peşman olmaz. Əksinə, sən onun yuxusunu belə bir ibadət olaraq görərsən. Görərsən ki, o, gecənin yarısı oyananda dərhal Allaha xatırlayır. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdu, kim gecə vaxtı oyanarsa, baxın, təarra, yəni gecənin yarısı yuxudan diksinib oyanarsa və nə deyərsə, La ilahə illallah, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Hər şey La ilahə illallah kəlməsinə bağlıdır. La ilahə illallah vahdəhu la şərikə ləh. Allahdan başqa haqq məbud yoxdur, o təkdir, onun heç bir şəriki yoxdur. Kim gecə oyanıb bu zikri edərək Allaha dua edərsə, Allah onun duasını mütləq qəbul edər. Peyğəmbər sallallahu aleyhi və səlləm ilin ən fəzilətli günü olan Ərafat günü barəsində, necə ki bu Cabirin hədisində gəlir, Abdullah ibn Qurtun hədisində isə ilin ən fəzilətli gününün Qurban bayramı günü, Yevmun Nəhr olduğu bildirilir. Bəli, bu fəzilətli gündə nə deyəcəyimiz barədə buyurmuşdu. Mənim və məndən əvvəlki peyğəmbərlərin dediyi ən xeyirli söz hansıdır? La ilahə illallah, vahdəhu la şərikə ləh, ləhul mulku və ləhul həmdu və huvə ələ kulli şeyin qadir sözüdür. La ilahə illallah kəlməsi çox böyük, əzəmətli bir kəlmədir. Sən onu namazdan sonra da deyirsən. Kim bu zikri gündə 100 dəfə deyərsə, bu onun üçün şeytandan qoruyan bir qalxan olar. Elm əhli buyurur ki, insanı şeytandan qoruyan ən böyük qalxan məhz bu zikirdir. La ilahə illallah, vahdəhu la şərikə ləh, ləhul mulku və ləhul həmdu və huvə ələ kulli şeyin qadir. Gündə 100 dəfə. Bunu deyən şəxsə həmin gün boyu şeytan yaxınlaşa bilməz. Kim bu zikri mütəmadi desə, onun təsirini öz ibadətlərində, fəcr, sübh namazına və gecə namazına rahat oyanmasında mütləq görəcəkdir. La ilahə illallah kəlməsi çox əzəmətlidir, hədsiz dərəcədə böyükdür. Elə bir ibadət yoxdur ki, orada la ilahə illallah olmasın. Namaz qılırsan, təşəhhüddə nə vaxt la ilahə illallah deyirsən, hər an. Azanda belə la ilahə illallah var. Məhz buna görə də bir xətib gəlib bizə la ilahə illallah, Muhammedun Rasulullah kəlməsinin mənasından danışdıqda, biz ona sözünü artır, bizi daha da elmləndir, bizə yenidən xatırlat, Allah səni xeyirlə mükafatlandırsın deməliyik. Bəzi insanlar isə, biz bunu onsuz da bilirik, bu tövhidi artıq öyrənmişik deyirlər. Xeyr, əsla belə deməyin. İnsan mütləq nə vaxtsa unudur, mütləq qəflətə düşür, mütləq səhv edir. İnsanın qarşısına mütləq onu xeyirdən yayındıran müvəqqəti maneələr çıxır. Bax, bu maneələr hər an qarşımızdadır. Ona görə də, La ilahə illallah kəlməsi ilə edilən bu xəbərdarlıq və xatırlatma çox böyükdür. Şeyxdən Allah razı olsun ki, bu kəlməyə qarşı diqqətli olmağımız və onun daxilindəki mənaları oxuyub anlamağımız üçün bizi oyatdı, xəbərdar etdi.